Uşaqlar salam. Bugünkü mövzumuzda aldeytlər bölməsindən tanış eləyəcəm sizi. Uşaqlar aldeytlərində doymuş aldeytlər öyrənəcəyik. Çünki bizə doymamış aldeytlər düşmür. Uşaqlar aldeytlər deyəndə nəyə başa düşürük? Aldeytlər deyəndə karbohidrogen radikalından və ona birləşən aldeyt funksional qrupundan ibarət olan mürəkkəb üzvü maddələrə aldeytlər deyilir. Deməli uşaqlar burada R radikalı göstərir. Bu hissə isə aldehit funksional qrupudur. Hansı ki biz spirtləri keçəndə bilirsiniz ki sizə öyrətdim ki spirtlər də daxil olmaqla digər üzvü kimyada eləcə də spirtlərdən o tərəfə digər siniflərimiz hərəsi öz funksional qrupundan tanınacaq. Məsələn spirtlərin funksional qrupu bilirsiniz ki OH idi. Aldehitlərin funksional qrupu da bax budur. Uşaqlar bu aldehit qrupu özü karbonil qrupundan görürsünüz, bax bu hissə karbonil qrupudur və hidrogen atomunun birləşməsindən yaranır. Yenə deyirəm, aldehit qrupu karbonil qrupundan hidrogen atomunun birləşməsindən yaranır. Uşaqlar, yeganə aldehitdir ki, aldehitlərin ilk nümayəndəsi. Burada R radikal yox, hidrogen olur. Normalda biz radikalı keçmişikdə bilirsiniz, alkanları keçəndə dedik CnH+2-dir alkanların formulu. Radikal deyəndə ondan bir hidrogen əksik olmaqla yerdə qalan hissiyə alkil radikal deyilir. Onların da açılışı CnH+1 idi. Və uşaqlar, yenə deyirəm, bu erin yerində CnH+1, yəni karbohidrogen radikal durur. Amma yeganə aldehiddir ki, aldehidlərin ilk nümayəndəsi olan qarışqa aldehidində, bax bu hissədə uşaqlar, gördüyünüz bu erin yerində radikal yox hidrogen durur. İndi birazdan bu qarışqa aldehidi, yəni formaldehid haqqında geniş məlumat verəcəm. Uşaqlar, doymuş aldehidlər öyrənəcəyik biz və aldehidlər üçün iki ümumi formuldan istifadə olunur. Hansı ki, aldehidlərin ümumi formulu hansılardır deyəndə CnH2n üstə gələk 1 karbon 2 qat oksigen H. Bunu bayaqların bildik də, biz buraya bayaq nə yazmışdıq? Bu hissiyə bayaq R yazmışdıq, düzdürmü? Bu R-in radikalın açılışı budur. Yenə deyirəm, yeganə aldehid ki, qarışqa aldehidində R-in yerində radikal yox, hidrogen durur. Bir də ki, uşaqlar aldehidlərin bu formulundan istifadə edirlər. Qısa, yəni qısa şəkildə CnH2n odan. Və uşaqlar, burada N, əgər biz bu formuldan istifadə ediriksə, orada N sıfırdan başlayır. Yəni, burada N sıfır, sıfıra bərabər də ola bilər, sıfırdan böyük də ola bilər. Burada isə N mütləq nədən başlayacaq? Ən azı birdən. Birə bərabər və yaxud da ki, birdən böyük ola bilər. İndi uşaqlar, gəlin, fərqi yoxdur. Ya bu düstur üzərində, ya da bu düsturdan çıxan ümumi düsturlərə baxaq. Yəni, məsələn, hibrid orbital necə tapılır, qeyri-hibrid orbital necə tapılır, hansınla istəsək işləyə bilərik. Məsəl üçün, gəlin elə bu birinci formulumuzdan istifadə edək. Deməli, uşaqlar, biz bildik ki, burada N nədən başladı? Sıfırdan. Həqiqətən də N-in yerinə sıfır qoysaq, artıq bu CN sıfıra çevrildi. Burada da yenə N-in yerinə sıfır qoysaq, 2-yi sıfıra vuranda sıfır. Gördüyünüz kimi, burada bizə dənə hidrogen qalır və burada da artıq ilk nümayəndə qarışqa aldehidi alındı. Adlandırılmasında adını yenə sizə deyəcəm. İndi keçək MR-in hesablanma düsturuna. Uşaqlar, MR-i 14-in, hansı ki bu 14-in bilirsiniz ki, buradan alınır da. Karbon ayrı 12-dir, vurdum yenə 12-in, hidrogen də ayrı 1-dir. 2-inə vuranda elədim 2-in, bu hissə elədi 14-in. Burada bir hidrogen var, ayrı 1-dir. Karbon 12, oksigen 16, bu hidrogen dairi 1, cəmliyəndə eləyir 30. Deməli, bu formulda aldehidlərin MR düsturu 14N plus 30-dur. Məsəl üçün, sual verir ki, tərkibində 3 karbon olan aldehidin MR-i, əlbəttə ki, burada N-in yerini 3 qoyursunuz, 3-ü vurursunuz 14-də, üstünə 30 gəlib aldehidin MR-ini hesablaya bilərik. İndi keçək hibrid orbitala. Uşaqlar, xayş eləm, diqqətli olaq. Fikir verək, uşaqlar, aldehidin belə deyək də, ümumi formuldur. İndi buradan biz hibrid orbitalı çıxardırıqsa, fikir verin, mən sizə dedim, axı, mən doymuş aldehidlər öyrədəcəm. Bu o deməkdir ki, artıq, buradakı karbohidrogen radikalı doymuş radikaldır. Yəni, oradakı, o radikaldakı karbon atomların arasında yalnız neçə qat rabitə var? Bir qat rabitə var. Bilirsiniz də, yalnız bir qat rabitə olan karbonda hasibrit vəziyyətdədir, SP3. Deməli, buradakı karbonlar hasibrit vəziyyətdə olacaq, SP3. Amma bilirsiniz də, burada aldehid funksional qrupundakı karbondan 2 qat oksigen çıxıb deyə, yəni 2 qat rabitə çıxıb deyə, bu karbon SP2 brit vəziyyətdədir. Onda bilər çıxır ki, bu formulda olan aldehidlərdə nağdı bir dənə karbon SP2-dir. Sonra N, belə deyək də, N sayda karbon atomda SP3-dür, düz deyəmi? İndi uşaqlar, nəyə görə deyirəm? Çox xahiş eləm, diqqətli olun. Əgər bu formul olmasaydı, məsəl üçün deyirəm də, burada məsələn, ümumi N dənə karbon var. Deyərdik ki, onun biri SP2-dir,
yerdə qalan SP3-dür, M-1-i. Amma elə deyil axı, burada artıq biz fikir verək ki, bu aldehidin içərisində M+1 dənə karbon var. Və bu formula baxın, burada neçə karbon var desəm, nə deyirsiniz? Deyirsiniz, məlumə, N dənə burada, 1-i burada. Uşaqlar, ümumi bu formulda M+1 karbon yoxdur mu? Biz də deyirik, bu 1-i, nağdı nədir? SP2-dir. 1-i SP2-dirsə, onda yerdə nə qaldı? N-i qaldı da, N-i də SP3-dir. İndi bir SP2-nin yaranmasında 3 hibrid orbital iştirak edir, 1-3 avranda 3. Bir SP3-ün yaranmasında 4 hibrid orbital iştirak edir, 4-in avranda 4-in. Onda belə çıxır ki, bu formula tabi aldehidlərimizdə hibrid orbitalın düsturu 4N+3-dür. Aydın oldu. İndi keçək uşaqlar qeyri-hibrid orbitalımızın düsturuna. Mən sizə əvvəllərdə də öyrətmişəm ki, hibrid orbital deyəndə biz ancaq karbona baxırıq, karbondan işləyirik. Çünki hibridi yaradan karbondur. Amma qeyri-hibrid deyəndə həm karbona, həm yəni formulda hansı elementlər varsa hamısına baxırıq. İndi biz qeyri-hibrid deyəndə həm karbona, həm hidrogenə, həm oksigenə baxacaq. Uşaqlar, siz bilirsiniz ki, indi burdakı N dənə karbon SP3-dür. Və siz deyirsiniz ki, müəllimə, yox. Siz bizə əvvəldə də öyrətmişsiniz ki, SP3 hibridə malik olan karbonlarda qeyri-hibrid yoxdur. Çünki uşaqlar, bir SP3-ün yaranmasında 4 hibrid, bir qeyri-hibrid orbital. Bir SP3-ün yaranmasında 4 hibrid, 0 qeyri-hibrid orbital iştirak edir. Ona görə bu SP3 bizə nə verməyəcək? Qeyri-hibrid verməyəcək. Gəldi indi buraya. Və sizə demişəm ki, hər hidrogen 1, hər halogen 1, hər oksigen 2 qeyri-hibriddir. Deyirsiniz, 2N+1 hidrogen burada, biri də buradadır. Onda eləyirmi cəmi 2N+2 qeyri-hibrid? Buradan gəldi mi? Hər oksigen 2 qeyri-hibriddir. İkisi də buradan gəldi mi? Və burada da 1 karbon SP2 daxil. Və demişəm, 1 SP2-də 3 hibrid var, 1 qeyri-hibrid var. Üstünə də biri gələndə eləyir 2N+5. Uşaqlar, qeyri-hibrid orbitalın üstünü də 2N+5-dir. İndi keçək sigma rabitələrimizə. Uşaqlar, sigma rabitəmizin düsturuna keçəndə diqqətlə fikir verək. Yəni, pi rabitə onsuz da nağdı bir dənədir. Nəyə görə? Baxın, bu hissə nə dedik? Bu radikal hissə doymuşdu da. O da yalnız təhqiqatlıdır deyə. Oradakıların hamısı nədir? Sigmadır. Onda belə çıxır ki, aldehiddə bizə dənə pi rabitə, doymuş aldehiddə bir pi rabitə var. O da funksional qrupdakı iki qat rabitənin bir pidir. Düzəyəmi? İndi keç pi rabitəni bildiyi, indi keçək sigma rabitəyə. Çox xahiş edirəm, sigma rabitəni diqqətlə dinləyəsiniz uşaqlar. Çünki burada bir pik nöqtə var, hansı ki o nüansa fikir vermək lazımdır. Baxın, uşaqlar, sigma rabitə karbon-karbon arasında yarana bilər, karbon-hidrogen arasında yarana bilər, karbon-oksigen arasında. İndi göstərəcəm də onları. Uşaqlar, karbon-karbon arasında, baxın, əgər mən diqqətlə dinləyin, ha, indi bunları tez başa düşəcəksiniz, amma karbon-karbonu diqqətlə dinləyək. Əlimi qoyuram bura, ay uşaqlar, əgər bu hissə olmasaydı, bax, bura olmasaydı, desəydim ki, uşaqlar, karbon-karbon arasında sigma nə qədərdir? Deyəcəksiniz ki, məlumə, bunlar alifatik deyilmi? Uşaqlar, biz açıq zəncirli aldehid öyrənirik, ha, yəni alifatik bir imtihanda, yəni sizə qapalı düşəsi deyil, çünki qapalı aldehidlər, onlar bizə düşmür, yaxşı abituriyent səviyyəsinə düşmür. İndi biz burada alifatik daxil, bunlar açıq zəncirlərdir. İndi baxın, mən sizə açıq zəncirlərdə öyrətmişəm ki, karbon-karbon arasındakı sigma rabitə karbon sayından bir vay dəyisikdir. Düzdürmü? İndi siz də bu formula baxırsınız, deyirsiniz ki, müəllimə, yaxşı, karbon-karbon arasındakı sigma, bəli, karbon sayından bir vay dəyisikdir. İndi gəlin baxaq, bu formulda neçə karbon var? M+1 dənə karbon var, düzdürmü? M+1 dənədir. Amma karbon-karbon arasındakı sigma nəyə bərabərdir dedik? Alifatiklərdə, yəni açıqda. Sayından bir vay dəyisik. İndi burada karbon-karbon sayı M+1 dənədirsə, həqiqətən də N dənə karbon buradadır, biri burada. M+1 karbon var. İndi bundan bir əyisik. Yerdə nə qalacaq? N. Deməli, bu aldehidlərdə, bu formula tabi olan birləşmədə karbon-karbon arasında sigma N dənədir. Yenə deyirəm, baxın, formula baxın. Burada siz neçə karbon görürsünüz? M+1 dənə. Normalda da 10 sayından bir vay dəyisik olmalıdır, deyəmi? M+1-dən 1 çıxıram, elədi N. İndi keçək karbon-hidrogenə. Uşaqlar, karbon-hidrogen arasında sigma hidrogen sayı qədərdir, konkret. 2N+1 hidrogen burada var mı? 1 hidrogen də burada var. Onda 2N+2 oldu mu? Və burada da əlimə, baxın, diqqətlə fikir verin. Karbon-oksigen arasında, uşaqlar, karbon-oksigen arasında 1 sigma 1 pi var mı? Yəni, nağdı 1 sigma var da, pi lazımdır, pi olsa yuxarı yazmışdıq. Aha, cəmliyəndə bu deyir nə? 3N+3. Aydın oldu, uşaqlar. Bax, bu da bizim bu formula tabi olan aldehidlərimizdə sigma rabitənin sayı. İndi keçək, uşaqlar, istəyirsiniz, qeyri-poliar rabitənin, poliar rabitəyə indi baxaq.
Uşaqlar, bilirsiniz ki, onsuz da sigma rabitənin, pi rabitənin cəmi polyarla qeyri-polyarın cəminə bərabər olur. İndi qeyri-polyar rabitəni izah edək. Sizə əvvəldə də öyrətmişəm ki, rabitə dərsində qeyri-polyar rabitə dedikdə eyni növ qeyri-metal atomlar arasında yaranır. Burada da eyni növ qeyri-metal atomlar arasında yaranmaq, karbon-karbon arası yaranmaq deməkdir. Uşaqlar, indi baxaq. Bu formulda neçə karbon var? M plus 1 dənədir, normaldır. Baxıram, o formulda M plus 1 dənə karbon var. Və bunlarda da indi karbon-karbon arasında qeyri-polyar karbon sayına bir vay dəyisik daxı. Bir vay dəyisik eləsək, onda belə çıxır ki, qeyri-polyar rabitə N-dən olur. Çünki karbon sayı M plus 1-dir. Bundan da bir əyisik N-dən olacaq da. İndi keçək mi polyar rabitəyə? Uşaqlar, polyar rabitə harada yaranır? Polyar rabitə demişik ki, müxtəlif növ qeyri-metallar arasında yaranır. Yəni, burada yarana bilər karbon-hidrogen arasında, bir də karbon-oksigen arasında. Düzdür? Uşaqlar, karbon-hidrogen arasında nə qədər olacaq? Karbon-hidrogen arasında hidrogen sayı qədər olacaq. Hidrogen sayı 2M plus 1 burada, biri də burada. 2M plus 2 elədi mi? Nağdı. Və bir fikir verək, karbon-oksigen arasında neçə dənə polyar var? 1, 2. Üstünə də 2 gələk. O deyir 2M plus 4. Baxın, fikir verin, ha. Mən buradan bu ikisini var, iki qatın ikisini də yazdım birbaşa buraya. Ola bilər də deyərsiniz ki, baxın ay uşaqlar, əgər sigma desəydi, bu heç. Bu iki qatın biri sigma, biri pidir. O başqa bir şeydir. Amma polyar artıq müxtəlif növ arasındakı rabitədir. Müxtəlif növ qeyri-metal arasındakı rabitədir. Başa düşdünüzmü? İndi də burada karbon, oksigen, müxtəlif növ deyil mi? Arasında neçə xətt var? İki dənə. İkisi də polyardır da onun. Mən onu sigma piyə bölmürəm ki, deyəm ki, biri sigma, biri pidir. Mən deyirəm polyar. Məsələn, mən fikir verən tutaq ki, deyirəm də. Məsələn, mən belə bir birləşmə yazıram. Baxın. Mən burada əgər, məsələn, bax bu birləşmədə desəm ki, neçə sigma, neçə pi var? Deyəcəksiniz, müəllim, 2 sigma, 2 pi var. Desəm ki, neçə polyar var? Deyəcəksiniz, 4 dənə. Çünki polyar müxtəlif növ qeyri-metal atomlarının arasındadır. Burada 2 dənədir, burada da 2 dənədir. Yenə deyirəm, yəni sigma piyə bölmək başqa bir şeydir. Polyarı tapmaq başqa şeydir. Polyar onun arasında konkret neçə dənə xətt varsa odur. Müxtəlif növ qeyri-metalların arasında da təbii ki. Amma sigma pi həvcə bölürük. Hə, 2 qatın biri sigma, biri pidir. Artıq polyar rabitəndə gördünüz ki, 2M plus 4-dür. İndi keçir uşaqlar aldehidlərimizin fiziki xassələrinə. Uşaqlar aldehidlərimizin içərisində, yenə deyirəm, artıq o biri formul üzərində də eyni ilə bu qaydanan uşaqlar düstürar, çıxarda bilərsiniz. Ha, CNH-gen O formulundan. Yaxşı. İndi keçirəm fiziki xassələrinə. Uşaqlar, aldehidlərimizin içərisində həm qaz, həm maye, həm bərk nümayəndələri var. Qaz halında bir dəfə də imtihana düşmüşdü, yazmışdı ki, imtihanda, uşaqlar açıq sualda yazmışdı ki, aldehidlərin ilk maye halda olan nümayəndəsinin emerini hesablan. Baxın, siz bunun üçün nəyi bilməliydiniz? Siz bilməliydiniz ki, aldehidlərimizin içərisində yeganə aldehiddir ki, ilk nümayəndəsi. Formaldehid, başqa adı qarışıq aldehididir. Bu aldehid qazdır uşaqlar. Bu qazdır. Tərkibində 2-11 karbon arası olanların aqregat halı bərkdir. Artıq 12 və 12-dən yuxarıların aqregat halı nədir? Üzr istəyirəm, 2-11 arası mayedir. 12 və 12-dən yuxarıların aqregat halı bərkdir. Yaxşı uşaqlar. İndi sualda bizə nə demişdi? Bizə demişdi ki, aldehidlərin ilk maye halda olan nümayəndəsi. Uşaqlar, deməli, aldehidlərin ilk maye halda olan nümayəndəsi birinci dedik qazdır, ikinci nümayəndə üçün sirkə aldehidi gəlir. Deyəcəksiniz, müəllimə, artıq ikinci nümayəndənin emerini hesablamalıyıq da, yəni maye halda olan nümayəndəsi odur. Oldu uşaqlar, yadımızda saxlayaq, emir artdıqca, ümumiyyətcə uşaqlar, aldehidlərimizin içərisində suda ən yaxşı həll olanı bulardır. Birinci nümayəndənən qarışıq aldehidindən, ikinci nümayəndə sirkə aldehidi. Ən çox testlərə də bunlar düşür, çox xahiş eləm, diqqətli olaq. Bunun adı formaldehid, bunun adı asetaldehid. Və yaxud da ki, bunun adı qarışıq aldehididir, bunun adı sirkə aldehididir. İndi adlarla tanış eləyəcəm sizi. Bu iki nümayəndə suda çox yaxşı, belə deyək də, yaxşı həll olur. Emir artdıqca ama suda həll olma azalır. Sonra uşaqlar, aldehidlərin qaynama temperaturu, yadınızda saxlanın, ərmə və qaynama temperaturu, bunlarınki elə bil spirtlərdən aşağı olur. Bunun da səbəbi uşaqlar, spirtlərdə molekul arasında, belə deyək də, onların hidrogen rabitəsi var. Amma bunlarda hidrogen rabitəsi yoxdur. Mən sizə əvvəldə də öyrətmişəm, hidrogen rabitəsi mütləq hidrogenə fon elementindən biri birləşməlidir. Ya flor, ya oksigen, ya azot. Məsələn, mən bir spirt yazıram, bax, fikir verin, CH3OH, düzdür? Baxın görün burada, məsəl üçün aldehid də yazmışam, spirtlə. Baxın görün burada aldehiddə hidrogenə
fon elementindən biri birləşibdir? Yox. Məsələn, bu hidrogenə karbon birləşib, bu hidrogenə karbon birləşib. Görsən, yoxdur. Hidrogenə, amma spirtə bax, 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 hidrogenə fon, yəni ya flor, ya oksigen, ya azotdan biri birləşməlidir. Birləşib, görsünüzmü? Ona görə uşaqlar, spirtlərdə hidrogen rabitəsi var. Amma aldehidlərdə hidrogen rabitəsi yoxdur. Ona görə də aldehidlərin qaynama temperaturu spirtlərin qaynama temperaturundan aşağı olur. Ha, bax bunu yadınızda saxlayın. Yəni spirtlərdə çox olur. Evir artdıqca da təbii ki, sıxlıq ərimə qaynama temperaturu belə deyək də aldehidlərin öz daxilində artır. İndi gələk izomerliyinə uşaqlar. Bizim aldehidlərimizin həm siniflər arası izomeri var, həm də sinif daxili. Uşaqlar, siniflər arası izomeri ketonlardır. İnşallah aldehidlər bölməmizin izah eləyim, qutarım, sonra ketonlara keçəcəyik. Görəcəksiniz ki, həqiqətən də tərkibində eyni sayda karbon olan aldehidlə keton bir-birinin izomeridir. Yəni, baxacaq, quruluşları fərqlidir, amma emirlərini hesablayanda görəcəyik, bərabərdir. Sizə də öyrətmişəm də, izomerlik deyəndə emirləri bərabər, quruluşları fərqli olan maddələrə deyilir. Deməli, belə çıxır ki, aldehidlərlə ketonlar bir-birinin siniflər arası izomeridir. Özlərində sinif daxili izomerlik də var. Uşaqlar, sinif daxili izomerlik bunlarda bir radikalın quruluşuna görə yaranır, bir də asimetrik karbon atomuna görə yaranır. Məsələn, ilk iki nümayəndə də uşaqlar, qarışıq aldehidindən sirki aldehidində demək olar heç bir izomerlik yoxdur da. Yəni, nə siniflər arası olsun, nə sinif daxili izomerliyi yoxdur. Amma məsələn, bu aldehiddən fərq başlayaraq, artıq bu üçüncü nümayəndəsində uşaqlar görsünüz. Aha, bunda artıq siniflər arası izomerlik başlanır uşaqlar. Bunda isə bu nümayəndəsində artıq sinif daxili izomerlik yaranır. Yaxşı, amma birinci, ikinci nümayəndəsində heç bir izomerlik yoxdur. Nə siniflər arası, nə sinif daxili. Məsəl üçün, mən bunu karbon zəncirin quruluşuna görə dəyişə bilərəm. İstəsəm, bunu belə yaza bilərəm. Bax, fikir verin. Yəni, radikalın quruluşuna görə. Gördünüzmü? Bax, uşaqlar, yığın bir. Bu da eyni şeydir. Tərkibində eyni qədər karbon, eyni qədər hidrogen, eyni qədər oksigen var. Yəni, ikisinin demiri eynidir. Amma quruluşu nədir? Fərqlidir. Quruluşları fərqlidir və ikisi də aldehiddir. Ha, sinif daxili izomerlikdir. Yəni, radikalı fərqləndi, görsən. Burada izopropil radikalıdır aldehid qrupuna birləşən. Burada isə normal propildir. Görsünüzmü, yaratdıq. Və yaxud da ki, uşaqlar, məsəl üçün, əlbəttə ki, asimetrik karbon atomu olsa, sinif daxili izomerliyi var. Məsəl üçün, biz elə bir aldehid yaza bilərik ki, uşaqlar, məsələn, baxın, burada məsəl üçün asimetrik karbon atom var. Necə? Asimetrik karbon atom demişik ki, optik aktivdə deyirlər. O deməkdir ki, karbona 4 müxtəlif qol birləşdir. Məsələn, bu karbon asimetrikdir. Niyə? Bir qolu aldehid qrupudur, bir qolu hidrogendir, bir qolu CH3-dür, bir qolu da etildir. 4 dənə müxtəlif qola qolu varsa, ona deyirlər asimetrik karbon atom. O da belə deyək də, uşaqlar, bütün aldehidlərə məxsus deyil. Baxanda, yəni, quruluşa baxacaqsan, içində varsa asimetrik karbon atomu var, izomerliyi yoxdursa yoxdur. Yaxşı, o deməkdir ki, bütün aldehidlərdə var, yox. Quruluşun içərisinə baxacaq, əgər 4 qolu müxtəlif karbon olan varsa, var o izomerlik, yoxdursa yoxdur. İndi keçirəm uşaqlar aldehidlərin alınmasına. Aldehidlərin uşaqlar bicə dənə alınma üsulu var. Diqqətdən qulaq asırsınız, bicə dənə alınma üsulu var. Onu da mən sizə keçmişəm. Spirtlər dərsini keçəndə siz öyrətdinmi ki, birli spirtlər oksidləşəndə aldehid, ikili spirtlər oksidləşəndə keton, üçlü spirtlərdə oksidləşmirdi. Görsünüzmü, aldehidlərin alınmasını biz əvvəldə öyrəndik. Öyrəndik ki, birli spirtlər oksidləşəndə verir aldehid. Baxın uşaqlar, CnH2n üstə gələk 2O. Bilirsiniz də, bu bir atomlu spirtlərin yığcam formuludur. Bir atomlu spirtlərin formulu CnH2n plus 1OH deyilmi? Onu yığanda belə olurdu, CnH2n plus 2O. İndi mən bunu oksidləşdirirəm, uşaqlar. Əgər transkripsiyanın içində oksigen yazılırsa, oca oksidləşmədir. Burada alınır CnH2nO, üstə gələk su. Yaxşı, uşaqlar, bax, birli spirt oksidləşdi, aldehid verdi. Məsəl üçün, istəyirsiniz, tutaq ki, bir nümayəndə üzərində başa salım. Bu, birli spirtdir. Özü haradan bilirik uşaqlar birli spirt olduğunu? OH-ın birləşdiyi karbon, bir karbona birləşirsə, birli spirtdir. İndi uşaqlar, bu birli spirtdir, oksidləşəndə nə verəcək dedik, aldehid. Neçə karbon var onun içində? İki dənə, düz deyilmi? İki karbonlu aldehid quraşdıracaq indi. CH3, karbon 2 qat oksigen, H. Gördünüz, üstə gələk də sual, təbii ki. Uşaqlar, aldehidlərin bir dənə alınma üsulu var idi, o da buydu, testlərə çox düşür, çox xahiş eləm, diqqətli olasınız, o da yenə deyirəm, birli spirtlərin oksidləşməsi idi. İndi keçirəm aldehidlərimizin adlandırılma qaydası. Uşaqlar, aldehidlərimizin 3 cür adlandırılma qaydası var, trivial, səmərəli, beynəlxalq. Trivial adlandırılması uşaqlar,
oksidləşdikdə çevrildiyi turşunun adından götürülübdür bunların trivial adları. Məsələn, uşaqlar, ilk nümayəndənin trivial adı formaldehid ya da qarışıq aldehid. Çünki indi birazdan kimyəvi xassələrində öyrədəcəm. Aldehidlər oksidləşəndə karbon turşusuna çevrilir. İndi bu niyə qarışıq aldehididir, bilirsinizmi? Çünki bu aldehid oksidləşəndə qarışıq turşusuna çevrilir. Yəni ona görə deyirlər ki, trivial adlandırılması. Oksidləşəndə çevrildiyi turşunun adına uyğun trivial adı var bunların. Bunun adı bu oksidləşəndə qarışıq turşusuna çevrildiyi üçün bunun adı qarışıq aldehididir. Və ya da bir trivial adı da var ki, formaldehiddir. Baxın, testlərə hamısı düşür. Ha, yaxşı. Ona görə bütün adlarını bilmək lazımdır. Bir də görürsünüz ki, uşaqlar, indi izah edeyim, bir dənə sual verəcəm sizə. Testdə də var. Qəbula da düşüb, sınağa da düşüb. Uşaqlar, sonra bunun adı sirkaldehiddir. Çünki bu oksidləşəndə sirkə turşusuna çevrilir. Və başqa adı asetaldehiddir. Asetaldehid sirkə aldehidi. Sonra uşaqlar, məsələn, bu var. Bunun adı propion aldehididir. Baxın, oksidləşəndə propion turşusuna çevrilir ona görə. Sonra biri var, 4 dənə karbonlu olan uşaqlar. Baxın bu. Bu, məsəl üçün, butan turşusundan gəlir bunun adı. Belə deyək də, butan turşusu və yaxud da ki, orada turşunun trivial adı yağ turşusudur da. Tərkibində 4 karbon olan turşunun adı yağ turşusudur. Ona görə bunun adı yağ aldehididir. Aydın oldu mu? Yağ turşusundan gəlir bunun adı da. Deməli, qarışıq aldehidi, sirkə aldehidi, propion aldehidi, yağ aldehidi. Yenə deyirəm, bunların başqa trivial adı da var. Bununki formaldehid, bununki də aset aldehidi. Yaxşı? Uşaqlar, keçək indi səmərəli adlandırma. Səmərəli adlandırmada, baxın, mən sizə səmərəli adlandırmanı öyrədəndə həmişə belə öyrətmişəm ki, bu adlandırma söz yığını adlandırmadır. Yəni, burada ancaq sözlər rol oynayır. Rəqəm deyə bir şey olmur burada. Düz deyim, uşaqlar, sözlər sadalayırıq. Uşaqlar, və mən səmərəli adlandırmada həmişə deyirdim ki, uşaqlar, o törəmə adlandırılmadır. Yəni, həmən sinifə ilk nümayəndəsinin törəməsi kimi baxırlar. Yəni, biz ilk nümayəndəni həmən o zəncirin içində işarələyirdik. Ona birləşən radikalların adını dev, axırda da həmən o, məsəl üçün, ilk nümayəndənin adı nədirsə, onun adını deyirdik. Amma aldehidlərdə, səmərəli adlandırmada bir fərq var ki, bunlarda ilk nümayəndənin törəməsi kimi yox, ikinci nümayəndənin, sirkə aldehidinin törəməsi kimi baxırlar. Niyə bilirsinizmi, uşaqlar? Çünki ilk nümayəndədə radikal hissə yox idi mi? Dedi, axı, burada radikal hissənin yerində radikal yox hidrogen durur. Ona görə sirkə aldehidinin törəməsi kimi baxacaq. Sirkə aldehidi də baxın, bu deyilmi? Yazaq gözümüzün qabağına qoyaq ki, biləkdə nəyi seçirik. Məsəl üçün, uşaqlar, bizə belə bir səmərəli adlandırmanı başa sallam, ha. Məsələn, uşaqlar, belə eləyək. Aha, bizə belə bir aldehid verir. Deyir, indi bunu səmərəli üsulundan adlandır. Səmərəli, ha, səmərəli. İndi bunu səmərəli adlandırmaq üçün nə edirik? Bax, bu sirkə aldehidini orada işarələyirik. Bu sirkə aldehidində neçə karbon var? 2. İndi funksional qrupla. Baba, gördünüz uşaqlar, işarələdim bunu. Gördük mü? O hissəni çıxdım. Yəni, sirkə aldehidi hissəni işarələdim. Ona birləşən radikalın adını deyir. Axırda da sirkə aldehidi sözünü deyəcəm. Metil sirkə aldehidi. Gördünüz? Baxın, səmərəli adlandırmanın qaydası budur. Və yaxud da ki, uşaqlar, tutaq ki, deyirəm, istəyirsiniz, biraz böyüyünü yazın. Yenə, sirkə aldehidində neçə karbon var idi? 2 dənə ilə. İndi o hissəni bax, lap işarələdim, lap belə işarələyim, görsünüzmü? İndi ona birləşən qolları yumurladım, seçə bilək deyə. Metil, radikalların adı bilirsiniz də, kiçikdən böyə doğru. Metil, etil, sirkə aldehidi. Bu da bizim aldehidlərimizin uşaqlar səmərəli üsulundan adlandırılma qaydası. İndi bəs beynəlxalq nomenklaturanın adlandırılma qaydası necədir? Uşaqlar, beynəlxalq adlandırmada müvafiq alkanların adına al sonluq əlavə edilir. Baxın, spirtdə bir dənə OH olanda ol idi, 2 dənə OH olanda diol, 3 dənə OH olanda triol. Yəni, OH-ın son şəkildisi ol olurdu. Belə deyək də, uşaqlar, aldehidlərimizin son şəkildisi alkanın sonuna şəkildisi olaraq al əlavə olunur. Yəni, biz aldehidin adını ilə tanıyacaq. Məsələn, metan olur metanal, propan olur propanal. Yaxşı, uşaqlar, məsələn, onda bu, neçə karbon var bunun içində? Bir dənə. Bir karbonun alkanın adı nə idi? Metan deyildim, indi bunun adı olacaq metanal. Məsələn, burada neçə karbon var uşaqlar? 2. 2 karbonun alkanın adı nə idi? Etan deyildim, bunun adı olacaq etanal. Yaxşı. Uşaqlar, əgər zəncir böyük olarsa, yəni uzun olarsa və radikal, alkil radikal olarsa, yəni belə çıxır ki, zəncirdə şaxə varsa, artıq biz onu nömrələmək məcburiyyətindəyik təbii ki, həmişəki kimi. Və uşaqlar, həmişə, həmişə.
aldehidləri beynəlxalq nomenklaturanın adlandıranda həmişə aldehid funksional qrupundakı karbona nömrə 1 qoyacaq və elə istiqamətdə gedəcək ki, ən uzun şax, ən uzun zənciri seçək də, yəni. Amma həmişə yenə deyirəm, aldehid qrupuna görə nömrə 1 qoyacaq. Məsəl üçün belə bir aldehid verib, deyir bunu indi beynəlxalq üsulundan adlandır. Düzdürmü? Uşaqlar, yenə deyirəm, həmişə aldehid qrupuna nömrə 1 qoyacaq. İndi elə tərəfə gedirik ki, ən uzun zənciri seçək. 2, 3, aha 2 yolumuz var. Ya düz, ya aşağı gedəcək. Olsa ikisində də yeni karbon var. Məsələn, düz yazdıq. Buraya da düşürək. 4 karbon olacaqdı onsuz da. İndi 3 metil. Çünki 3-ə metil düşüb. İndi 4 karbona nə deyirlər alkanlarda? Butan elə. Butan. Nə deyəcəm? Butan al. Qutardı. Gördünüz butan al. Uşaqlar, birdən deyərsiniz ki, müəllimə, bəs aldehid qrupunun yeri deyilmirmi? Niyə deyilsin ki, uşaqlar, mən onsuz da aldehid qrupuna həmişə nömrə 1 yazacağım da, onun deməyə ehtiyacı varmı ki? Məncə yox. Çünki aldehid qrupu həmişə onsuz da nömrə 1-də olacaq. Həmişə nə deyəcəm, sonda 1-1 deyəcəm, onun deməyin mənası varmı? Yox. Məsəl üçün, tutaq ki, belə birini verir. Tutaq ki, 2, 3 dimetil, məsəl üçün də, pentanal, pentanal. İndi addan quruluşa keçərik. Pentan neçə karbon deməkdir? 5 elə, amma aldı axı bunun sonu. Deməli, bu aldehiddir. 5 karbonlu aldehidi düzürəm, uşaqlar. 1, 2, 3, 4, 5. Aha, aldehid qrupumu da yaratdım. Gördün mü? İndi 2, 3 sayıram. Bax, aldehid qrupu nömrə 1, daha 1, 2, 3, 4, 5. Aha, 2, 3 dimetil. Bax, görürsünüz mü? Addan quruluşa keçdik. H, H, H2, H3. Bax, bu da bizim 2, 3 dimetil. Pentanalımızdır. Yenə görsünüz mü? Aldehid qrupu həmişə nömrə 1 qoyulur. Ona görə də onun nömrəsini deməyə ehtiyac yoxdur. Bu da bizim aldehidlərimizin adlandırılma qaydası, uşaqlar. İndi keçək. Biz indi, uşaqlar, kimyəvi xassələrinə keçək. Gəlin görək, bu bizim aldehidlərimiz nələrlə reaksiya girir, nələrlə reaksiya girə bilmir. Uşaqlar, diqqətlə qulaq asırsınız. Aldehidlər üçün həm birləşmə, həm oksidləşmə reaksiyaları xarakterikdir. Bəzi aldehidlərimiz polikondensləşmə reaksiyasına da girir. İndi onu başa saldıq, söyləyəcəm. Uşaqlar, birləşmə reaksiyaların, əvvəlcə gəlin birləşmə reaksiyasından tanış olaq. Aldehidlərimizin, belə deyək də, hidrogenlə, baxın, nələrlə birləşmə reaksiyasına girdiyini öyrədirəm. Hidrogenlə, sonra hidrogen halogenit. Burada X-in yerində xlor, brom, yod, yəni halogen dura bilər də. Sonra amoniakla, siyanit turşusundan, sonra natrium hidro, sulfiddən və s. maddələrlə uşaqlar, eləcə də bir atomlu spirtlərlə, yaxşı bir atomlu spirtlər, yaxşı R, O, H yazıram qısaca, bir atomlu spirtlərlə birləşmə reaksiyasına girir. Uşaqlar, aldehidlər hidrogenlə reaksiya girəndə birli spirtlərə çevrilir. Yadınızdadırsa uşaqlar, mən sizə bunu spirt dərsində öyrətmişdim. Öyrətmişdim ki, birli spirtlər oksidləşəndə aldehid verir, ikili spirtlər oksidləşəndə keton verir, üçlü spirtlər oksidləşmir. Sonra siz orada öyrətdim ki, uşaqlar, aldığımız aldehiddən, yəni birli spirt oksidləşəndə aldehid aldıq, ikili spirt oksidləşdi, keton aldı. Aldığım aldehiddən hidrogen üzərinə demişdim ki, aldığım belə deyək, aldehiddən keton üzərinə demişdim ki, hidrogen gələndə başa qayıdır. Yəni biz aldehidi nədən aldıq? Birli spirt oksidləşdirib almadıq mı? İndi həmin aldehidin üzərinə hidrogen gəlsə birli spirtə çevrilir. Məsəl üçün adicə yəni belə yaza bilərik də ümumi formula əsasında da. CnH+1 karbon 2 qat oksigen H elə. Sizə gəl aşkı. Bax, mexanizmi başa salıram. Əlimə baxın. Burada pin abitə hardadır? Bu deyil mi? İndi bu pini qırırsa. Qırdıq, uşaqlar. Bax, fikir ver. Plus 1. Karbon. Bu pini qıranda bu karbonla, bu oksigenlə sigma çıxmır mı? İndi bu hidrogenin biri karbona birləşir. Bura H2 olacaq. Niyə bilirsiniz mi? Çünki bir hidrogen bu karbon yanına gəldi, biri də butana. Oldu mu CH2? Hidrogen bu oksigenə birləşir. OH. Gördünüz mü? Spirtdir də uşaqlar bu. Artıq OH-ı görürsünüz. Bu spirtdir. Bu elə bir birli spirtdir də, belə deyək. Çünki OH-ın birləşdiyi karbon bir dənə karbona birləşir. İstəyirsiniz bir dənə o qısaca formulu var, aldehidin. Onun əsasında da yaza bilərik. Bu çox sadədir bu reaksiyası. H2 mi gəldik? İndi nə olacaq? CnH2n üstə gəl. 1 OH. Gördünüz mü? Birli spirt, bir atomlu spirtin ümumi formuludur. Məsələn, nümunə üzərində yazaq. Bu qarışıq aldehididir. Üzərinə hidrogen gəldik. Yadımıza sağlıq indi. Aldehidlər hidrogenlə reduksiya olunanda nəyə çevrilirdi? Geri qayıdır dedik də birli spirtə. Nədən yaranıbsa ona. Alınacaq bir karbonlu spirt asıdır. CH3 olar. Metil spirt. Heç nə. Və yaxud da ki, sirk aldehid olsun. Buna baxın, uşaqlar. Üstə gəl aşkə. Baxın, mexanizmə bir diqqətlə baxın, uşaqlar.
Bu hidrogenin biri bu karbona birleşir. O biri de oksigenə. Onda olur CH3. S. Burada da hidrogen var axı. Bir hidrogen de karbona birleşen durca CH2 oldu. Hidrogen biri de oksigenə. OH. Etil spirt. Sirke aldehidindən etil spirt aldıq. Baxın uşaqlar, bu da bizim aldehidlerimizin hidrogenlə reduksiyonlu birli spirtlərə çevrilməsidir. Mən bayaqlarım izahda bir şey dedim. Uşaqlar, aldehidlerin bütün adlarını bilmək lazımdır. Məsələn, el aldehid var, 3 adı var. Testdə belə bir şey düşünmüş salmışdılar. Uşaqlar, bayaq deyəcəkdim, yadımdan çıxdı, indi onu yadınıza salım. Məsələn, nəyə görə deyirəm? Təkcə bu aldehidlərdə deyil, eləcə də digər siniflərdə var belə bir adlar. Bir maddənin 3 dənə adı var. Trivial, səmərəli, beynəlxalq. Uşaqlar, məsələn, testdə salmışdılar ki, aşağıdakı variantlardan hansında eyni maddənin adları verilmişdi. Məsələn, variantlardan birini belə yazmışdı. Etanol, asetaldehid, asetaldehid, bir də sirkə aldehidi. Bəli, cavab bu idi. Nəyə görə? Çünki üçü də bu maddənin adıdır da. Düz deyilmi? Elə demədikmi? Asetaldehid dən sirkaldehid trivial adı olmuşdu. Etanol onun beynəlxalq adı idi. Yəni o şeylərə çox xahiş eləm. Bəzən uşaq formulun birini öyrənir, hə bunun adı qarışıq aldehiddir. Nə ona metanol demək, nə də formaldehid demək yadından çıxardır. Və yaxud da ki başqa bir variantda testdə yazmışdı. Metanol, formaldehid, qarışıq aldehiddir. Sən bilirsən, bilməlisən ki o üçü də eyni maddənin adıdır. Baxın onu testdə salmışdılar. Ona görə çox xahiş edirəm. Topluda da var, sınağa da düşüb, qəbula da düşüb. Elə şey, hər şeyə fikir vermək lazımdır ümumiyyətcə. Çünki onlar haradan istəsələr, oradan salırlar. İndi keçək uşaqlar, məsələn, hidrogen, halogenid, amoniak və s. Bunlarla reaksiya baxaq. Məsələn, istəyirsiniz, ən yaxşı bir nümunə üzərini izah eləyək. Məsələn, bu qarışıq aldehididir. Çox rahatdır uşaqlar tənliyi. Bax, üzərinə tutaq ki, H-xlor mu gəldiniz, məsəl üçün də? H-X-10 bildirirdi də, bilirsiniz, H-xlor, H-brom, H-yod və s. İndi nə baş verir uşaqlar? Buradakı pi qırılır, əlimə baxın, pi qırılır, hidrogen karbona, belə deyək də, yox, hidrogenimiz oksigenə, xlor isə karbona birləşəcək. Baxın, bax, fikir verin, belə deyək də, ən yaxşısı. Baxın, oksigen, buradan bir xətt çıxacaq. Bu da hidrogenid də oksi. Baxın, buradan bir xətt çıxartdım, görürsünüz mü? Çünki bu, pi qırıldı, biri karbondan, biri də oksigenlən çıxartdıq. İndi bu hidrogen həmişə gələcək, yəni buradakı birləşmədəki hidrogenin biri oksigenə birləşəcək mütləq, burada da xlor. Gördünüz, belə bir üzü maddə yarandı. Və yaxud da ki, istəyirsiniz, indi amoniak üzərində izah edeyim. Bax, fikir verin. Məsələn, indi amoniak gəlirəm də, NH3 düzdür. Yenə eyni mexanizmdir. Fikir verək. İndi hidrogenin bir oksigen yanına gəldi, OH oldu. Burada isə NH2. Gördünüz mü? Çünki burada hidrogenin bir oksigenə birləşəndə NH2 qalır, bax. Yəni, uşaqlar, baxın. Eləcə də siyanit turşusu olsun, fərqi yoxdur. Eləcə də natrium hidrosulfit olsun və yaxud da spirt olsun, mexanizm yəni eynidir. Tutaq ki, siyanit dursun. Düzdürmü? Yenə hidrogen oksigenə birləşəcək. Siyanit qrupu karbona. Bax, aldehidlərin bu maddələrlə birləşmə reaksiyasıdır. Hamısına fikir verək, xüsusən də hidrogenlə reaksiya. Çünki aldehidlər hidrogenlə reaksiya girəndə bir nisbətə çevrilir də bildiniz. İndi gələk oksidləşmə reaksiyalarına. Uşaqlar, aldehidlər üçün oksidləşmə oksigen iştirakından olur. Ya kalium permanganatdan, ya kalium bixromatdan, ya hidrogen peroksiddən oksidləşmə reaksiyalarına girir. Yenə deyirəm, ya oksigenlə, ya kalium permanganatdan, ya kalium bixromatdan, ya perex, yəni hidrogen peroksid və s. oksidləşdiricilərlə oksidləşmə reaksiyasına girir. Və bir şeyi yadınızda saxlan. Aldehidlər oksidləşəndə karbon turşusuna çevrilir. Onda sıranı bir də yadımıza salaq mı? Birli spirtlər oksidləşdi nəyə çevrildi? Aldehidə. İndi öyrənirik. Aldehidlər oksidləşəndə nəyə çevrilir? Karbon turşusuna. Və bir də deyirəm, birli spirtlər oksidləşəndə aldehidə, aldehidlər oksidləşəndə karbon turşusuna. Onda belə sxem belədir ümumi formul. CnH2+1 karbon 2 qat oksigen H. Üzərinə oksidləşmə bilirik də mürtəzədə oksigeni belə yazırıq. Uşaqlar indi aldehid, aldehid oksidləşəndə nəyə çevriləcək? Karbon turşusuna. Bilirəm, karbon turşularını hələ keçməmişik, amma aldehidin formulundan bir baxın, diqqətlə baxın, fərqi arada gördünüz uşaqlar. Baxın, bu aldehid qrupudur. Karbon 2 qat oksigen H. Artıq bunu bildiniz. Bu isə karbon turşusunun formuludur, bax. Yəni, karbon turşusunun funksional qrupunun formuludur. Aldehiddən bunun arasında bir dənə oksigen fərq var. Yəni, hidrogen yanında oksigen durursa, artıq bax, bu budur, bax, uşaqlar. Gördünüz, karboksil qrupu. Bucə turşunun qrupudur. Deməli, aldehidlər oksidləşəndə nəyə çevrildi? Karbon turşusuna. Ya, o biri formuldan da yaza bilərik. Ha, hansı rahatdırsa.
Aldehidin o biri formulu bu da axı CnH2NO. Üzərinə oksigen gəlib oksidləşdirəndə CnHNO2. Bu da aldehidlər oksidləşəndə karbon turşusuna çevrilməkdir. Karbon turşusunun da iki formulu var da. Biri bundan əvvəl yazdığım aldığım aldehidi oxşar turşunu. Bu isə CnH2NO2 qısa formuludur. İstəyirsiniz birinin üstündə nümunə kimi yazaq. Məsələn, bu qarışıq aldehididir də, düzdür elə. İndi bunu mən oksidləşdirirəmsə, transkripsiyada oksigen gördünüz, abi yanma döyhabı oksidləşmədi. Artıq nə olur? Karbon 2 qat oksigen var. Bu qarışıq aldehididir, oksidləşdi nəyə çevrildi? Qarışıqa turşusuna. Məsələn, uşaqlar, bu sirkə aldehididir, oksidləşdi nəyə çevriləcək? Sirkə turşusuna. Görürsünüz? Sirkə turşusuna çevrildi. Uşaqlar, indi sizə elə bir bu qarışıqa turşusudur, bu da sirkə turşusu. İndi sizə elə bir reaksiya öyrədəcəm ki, üzvü kimya başlayandan onu ilk dəfə də eşidirsiniz. Çox xahiş edirəm. Ona xüsusən diqqətdən fikir verin. Çünki aldehidləri digər siniflərdən fərqləndirən reaksiyadır. Yəni, sırf aldehidə məxsusdur ha. Bir də yeganə bir turşuya məxsusdur, qarışıqa turşusuna. Yəni, karbon turşularından ha, təkcə qarışıqıya məxsusdur. Başqa karbon turşuları yoxsa o maddədən girmir. Ümumiyyətcə, amma sinifin bütün növlə nümayəndələrindən girən sinif aldehiddir. Deməli, indi yenə deyirəm, danışacağım elə bir reaksiyadır ki, gümüş güzgü reaksiyası. Reaksiyanın adı belədir, gümüş güzgü reaksiyası. Aldehidlər uşaqlar, indicə öyrətmədim mi? Oksidləşəndə nəyə çevrilir? Karbon turşusuna. Yəni, bu reaksiyada da toçuna aldehidlər çevrilir karbon turşusuna. Amma reaksiya gümüş güzgü reaksiyası adlanır. Bu reaksiya gümüş bir oksidin amoniakda məhlulunla gedir. Uşaqlar, gümüş bir oksid, argentum 2O, onun amoniakda məhluluna Tollens reaktivi deyirlər. Onu uşaqlar bu şəkildə göstərirlər, Tollens reaktivini. NH3, 2 dəfə OH. Yəni, burada nə iştirak edib? Argentum 2O, amoniak, bir də su. Yəni, gümüş bir oksidin amoniakda məhlulu. Bax, o qarışıqdan bu, belə deyək də, belə bir kompleks birləşmə yaranır. Buna Tollens reaktivi deyirlər. Deməli, aldehidlərə məxsus ən mühüm tənlik gümüş güzgü reaksiyasıdır. Və uşaqlar, bir də aldehidlər gümüş güzgü reaksiyasına, eləcə də kuprum OH2, misk hidroksid, çox məşhurdur. Testlərdə, yəni, çox var, hədsiz dərəcədə çox düşən tənliyi budur. Hər ikisindən, gümüş güzgü reaksiyasından, eləcə də misk hidroksiddən oksidləşmə, uşaqlar aldehidləri karbon turşularına çevrilir. İndi, məsəl üçün, eyni ilə. Sxem bayaq ki də, CnHgen plus 1 karbon 2 qat oksigen H. Bu aldehidin formuludur da. İndi gümüş güzgü reaksiyasından çevrilir. Oxun üzərində NH3, amoniakda məhlul deməkdir, yəni temperaturuna. Aldehidlər oksidləşəndə nəyə çevrilir dedik? Karbon turşusuna. Bu da bax, çevrildi uşaqlar. Bu da bizim karbon turşumuz. Bayaq ki də, üstünə gəl, 2 molda gümüş çöktü. Metal da çökəcək. Yaxşı. İstəyirsiniz bir nümunə üstündə göstərək. Məsəl üçün. Qarışıq aldehididir. Gümüş güzgü reaksiyasına girdi. Argentum 2O. Nə baş verir? Dəqiqə. H. Karbon 2 qat oksigen. OH. Üstə gələk. Kümol argentum. Gördünüz? Aldehiddir. Oksid. Bu da oksidləşmədir. Ha, uşaqlar. Burası gümüş güzgü reaksiyasından oksidləşmədir. Yaxşı. Eyni ilə uşaqlar. Reaksiya misk hidroksiddə olduğu kimi gedir. Baxın, misk hidroksidlə reaksiyasını deyək. Burada da belə yazırlar. CnH2N üstə gəl 1, karbon 2 qat oksigen al. Üstə gəl kuprum OH2. Burada nə baş verir uşaqlar? Burada alınır. Əvvəlcə bu alınır. CnH2N plus 1, karbon 2 qat oksigen OH2. Bu yenə aldehid 98 nəyə çevrildi? Karbon turşusuna. Necə tanıyırıq karbon turşusunu? Aldehid qrupunda hidrogen yanında oksigen olmaqla. Üzərinə gələk, diqqətlə fikir verin. Ha. Kuprum OH üstə gələk su. Əslində olan, baxın. Burada bu kuprum OH bu şəkildə qalmır. Kuprum OH özü sarı rəhli çöküntüdür. Bu parçalanır. Kuprum 2O, qırmızı rəhli çöküntüyə üstə gələk suya. Onda belə çıxır ki, biz yekunu belə yazacaq. Baxın, yenə deyirəm, ha, biz artıq kuprum OH-ın yerinə kuprum 2O yazacaq reaksiyada. Çünki kuprum OH davamsızdır. Sırazı parçalanır, mis bir oksid üstə gəl suya. Baxın, indi onda ümumi şəkildə bir nümunə üzərində yazaq. Məsələn, sirkə aldehid üzərində. Üzərinə misk hidroksid gəldik. Reaksiyanın düzgünlüyünü göstərin deyəndə artıq burada sirkə turşusu heç aldehid oksidləşəndə turşuya çevrilir. Bunu bildik. Buradan alınacaq misk bir oksid. Kuprum 2O. Yaxşı. Üstə gələk su. Qırmızı rəngli söküntüdür bu. Oldu mu uşaqlar? Yenə deyirəm. Aralıqda əvvəlcə bundan əvvəl kuprum OH yaranır.
Amma sırazı, yəni tez kuprumu köy aparcalan. Ne oldu? İndi keçək uşaqlar. Oksitləşməni bildiksə, artıq istəyirsiniz hidrogen peroksiddən, istəyirsiniz kalium permanganatdan, istəyirsiniz oksigenlə oksitləşdirin və yaxud da gümüş güzgünlə, istəyirsiniz kuprumu aşkilə, fərqi yoxdur. Aldehid həmişə oksitləşəndə nəyə çevrilir? Karbon tursuna, qutardır. Yaxşı, məsələn, qarışqa aldehidi çevriləcək qarışqa tursuna, sirkə aldehidi çevriləcək sirkə tursuna, propion aldehidi çevriləcək propan tursuna. Yaxşı. İndi keçək yanma reaksiyası. Uşaqlar həmişə olduğu kimi yanma reaksiyasında da karbon qazı su alınır. Ümumi tənli üzərində də işləyə bilərik və yaxud da nümunə üzərində də. Məsəl üçün bu qarış qaldı idi. Düz deyim. İndi yananda nə verir? Bir nümunə üzərində izah elədim. Karbon qazı su. Oldu. Ümumi formul üzərində də işləyə bilərik. Eyni ilə. Keçək indi polimerləşmə reaksiyasına. Uşaqlar aldehidlər üçün, belə deyək də, nisbi molekul kütləsi kiçik olan aldehidlər üçün polimerləşmə reaksiyası xarakterikdir. Bunlardan belə deyək də testlərə də düşən formaldehiddir. Hansı ki bizim formaldehidimiz polimerləşir. Diqqətlə fikir verin. Baxın. Bu pirabitə indi polimerləşmədə bilirsiniz də pi qırılır ki sigma verir. İndi bu pirabit hansı atom arasındadır? Karbon oksigen. Ona görə biz xətti harda sigma nardan çıxartmalıyıq? Karbonla oksigenlə. Hidrogenlər mane olmasın. Fikir verək. Gördünüzmü? Yenə ay uşaqlar. Bax yenə deyirəm. Polimerləşmədə pirabitə hansı atom arasındadırsa sigma ondan çıxmalıdır. Bu pi karbon arasında, oksigen arasında deyilmi? Görürsünüz, çıxan sigmaları onlardan çıxartdım. Yaxşı mı? Uşaqlar, bir də digər aldehidlərdən fərq. Bunun adı formaldehiddir, bunun adı poliformaldehiddir. Ha, testlərə də düşür, polimerləşmə reaksiyası. Uşaqlar, digər aldehidlərdən fərqli olaraq formaldehid üçün həm də polikondensləşmə reaksiyası xarakterikdir. Mən sizə bunu əvvəldə keçmişəm də, düz deyilmi? Yadınıza salın. Spirtlər dərsinin axırında fenollar var idi. Öyrətmişdim. Formaldehid fenolla polikondensləşmə reaksiyasına daxil olub fenol formaldehid qatranı verir. Düzdürmü uşaqlar? Yaddaşımıza salaq. Fenol formaldehid qatranı. Belə bir qatran yaranırdı. Bunun adı fenol formaldehid qatranıdır. Üstə gələk də su. Baxın. Bayaq polimerləşmə yazdım, indi polikondensləşmə yazdım. Polimerləşmə ilə polikondensləşmənin fərqi nə idi uşaqlar? Baxın, hər ikisində pirabitə qırılır, ki sigma çıxır. Amma, polimerləşmədən fərqli olaraq polikondensləşmədə su da çıxır. Ha, testdə deyir ki, polikondensləşmə reaksiyasını seçin. Məsəl üçün, uşaq tələbə çalışır, polimerləşməni götürür. Elə bilir ki, hə, N-lə olan reaksiyadır və pi qırılıb sigma çıxmalıdır. Bəli, razıyam, ey. Amma polikondensləşmə deyirsə, orada məhsulda, yəni bu alınan polimerdən başqa əlavə məhsul da olmalıdır. Bu tane əlavə məhsul görürsünüz, su çıxdı. Amma polimerləşmədə belə bir şey yoxdur. Sadəcə pini qırıb ki sigma çıxardırsınız, qutardı. Yaxşı. Ona görə polikondensləşmə ilə polimerləşmənin fərqini hər dəfə deyirəm. Qarışdırmayasınız. Uşaqlar, aldehidlər üçün, məsələn, testdə deyir ki, aldehidlərin təyini reaksiyasını göstərin. Aldehidləri təyin etmək üçün gümüş güzgü reaksiyasından bir də misk hidroksiddən oksitləşmə reaksiyasından istifadə edəcəyik. Ha. Deməli, aldehidlərin təyini reaksiyası deyəndə bir gümüş güzgü reaksiyası, yəni gümüş bir oksitdən reaksiyanı, bir də misk hidroksiddən reaksiyanı axtararsınız cavablarda. Oldu mu? Çünki aldehidlər bunlarla təyin olunur, yəni bunlarla oksitləşir, karbon tursuna çevrilir. Unutmayın, testlərə çox düşür, yenə deyirəm. Gümüş güzgü reaksiyasını ilk dəfə burada gördünüz. İndi uşaqlar, gəlirəm. İkinci dərsimiz metanol. Metanol uşaqlar doymuş aldehidlərin ilk nümayəndəsidir. Bayaqdan çox danışdıq. Düzdüyünü danışacaqların, bayaqçıların təkrarı olacaq, amma bir neçə fərq də var. Doymuş aldehidlərin ilk nümayəndəsi metanol, başqa adı formaldehid, başqa adı qarışqa aldehididir. Metanol beynəlxalq adıdır. Formaldehidlə qarışqa aldehidi dedik ki, trivial adıdır. Uşaqlar, metanol özü müstəvi quruluşa malikdir. Nəyə görə? Çünki bu karbonu SP2-dir axı. SP2-dir ona görə müstəvi, yəni üstbüzək quruluşa malikdir. Özü rəngsiz, kəskin iyili, suda yaxşı həll olan, havadan ağır, zəhərli qazdır. Çünki uşaqlar, MR-i neçə eləyir? Karbon 12, oksigen 16, 28, 2 hidrogen. MR-i 30 elədi, düz deyilmi? Havanın MR-i bilirsiniz, 29-dur, havadan ağır qazdır. Uşaqlar, alınmasına gələndə gəlin görək o etanalı, üzr istəyirəm, metanalı biz necə alacaq? Uşaqlar, qarışqa aldehidini almaq üçün 1. Birli spirtlər dedik, oksitləşəndə aldehid alınır. Biz də metil spirtini oksitləşdirsək, uşaqlar, nəyə ala bilərik? Bunun içində bir karbon var axı. Bir karbonlu aldehid, qarışqa aldehidimizi ala bilərik. Üstə gələk də su. Yaxşı. Sonra uşaqlar, bu üsul əsasən laboratoriyada istifadə olunur, yadınızda saxlan. İkinci bir üsulumuz, alınma üsulumuz
Alkan dərsində sizə keçmişdim. Metanı oksidləşdirir. Metanı uşaqlar üzr istəyirəm. Metan CH4-ü oksidləşdirirlər. Özü də ki, katalizator enoda. Baxın, alkanların sizə 3 cür oksidləşməsini öyrətmişdim. Alüminium katalizatorunda, enoda, bir də qurğuşun 2 asetatda. Uşaqlar, alüminiumda doymuş bir atomlu spirt alınırdı. Enoda doymuş aldehid alınırdı. Qurğuşun 2 asetat katalizatorunda isə karbon turşusu alınırdı. Doymuş bir əsaslı karbon turşusu. İndi burada katalizator enoda deyə sırası nə almalıyıq? Aldehid. Burada alınır. Bir karbonlu deyə bir karbonlu aldehid, qarışıq aldehidimiz alınır. Əlbəttə ki, bir də su çıxır. Oldu. Bunun adı metanaldı da, başqa adı bildiniz. Uşaqlar, sonra tətbiq sahəsinə gələndə qarışıq aldehidinin bayaq yazdığı biz qarışıq aldehidindən fenol formaldehid qatranın alınmasında istifadə olunur. Yəni formaldehidi fenolla bayaqlarımda təmliyi yazdıq. Polikondensləşdirəndə fenol formaldehid qatranı alınır. Bu da ki plastik kütlələrin hazırlanmasında istifadə olunur. Sonra uşaqlar biz bu qarışıq aldehidindən bu qarışıq aldehidinin suda 40%-li məhlulunu hazırlayırlar. Uşaqlar ona formalin deyirlər. Baxın, yenə deyirəm. Qarışıq aldehidinin, yəni formaldehidin suda 40%-li məhlulunu hazırlayırlar. Onun adı formalindir. Formalin zülalları pıxtalaşdırır, onları bərkidir. Yəni zülalı çürməyə qoymur da, belə çürməyə qoymur. Uşaqlar, sonra formalindən bioloji preparatların saxlanmasında, toxumların dərmanlanmasında, sonra dərilərin aşılanmasında, dezinfeksiya edici kimi istifadə olunur. Və formaldehidin daha bir tətbiq sahəsi karbamid qatranlarının alınmasında istifadə olunur. Baxın, bu qarışqa aldehidi, qarışqa aldehidimiz, karbamid. İnşallah qeyri-üzvü kimyanda keçəndə öyrədəcəm. Karbamid budur, uşaqlar. Bununla polikondensləşmə reaksiyasına daxil olaraq, belə deyək də, karbamid qatranlarının alınmasında istifadə olunur. Baxın, belə bir qatran almaq üçün tətbiq olunur. Gördünüzmü? Baxın, fikir verin, ha, çox xahiş edirəm, diqqətli olaq. Baxın, əgər su olmasaydı, hə, biz buna polimerləşmə kimi baxa bilərdik. Amma artıq su var deyə, buna nə kimi baxacaq? Polikondensləşmə. Deməli, formaldehidin tətbiq sahəsindən biri karbamid qatranı aldıq. Uşaqlar, gördüyünüz kimi, karbamid qatranı alınmasında istifadə olunur. Karbamid qatranlarından da aminoplast adlanan plastik kütlələr istehsal olunur, belə deyək. Sonra uşaqlar, formaldehiddən bəzi dərman maddələri, eləcə də boyalar alırlar və təbii ki, formaldehidin özünü polimerləşdirəndə, bayaq da polimerləşdirmişdik, poliformaldehid alırlar. Yenə deyirəm, bu da ki, plastik kütlələrin istehsalında tətbiq olunur. Bu aldehidlərimizin ilk nümayəndəsi olan qarışıq aldehid idi. İndi üçüncü dərsimiz etanaldır. Düzdür, danışdıqlarımızın təkrarıdır. Ayrıca dərs kimi nəyə görə yazmışam? Çünki testlərə çox düşür bu kinumayəndə, ona görə testdə lazım olsa və yaxud da yadınızdan çıxsa tez gəlib həmən hissəni, həmən öz dərsin yerindən tapa biləsiniz deyə. Etanol bilirsiniz ki, aldehidlərin ikinci nümayəndəsidir. Başqa adı sirk aldehidi, başqa adı asit aldehiddir. Etanol beynəlxalq adıdır, sirk aldehidindən asit aldehid isə trivial adıdır. Fiziki xassələrinə gələndə, etanol rəngsiz, kəskin iyili, suda yaxşı həll olan, asan qaynayan mayedir. Bilirsiniz də, aldehidlərin içərisində bizə dənə qarışıq aldehidi qazdı. İkinən, belə deyək də, 11 arası aqregatalı mayeydi. Özü uçucudur və zəhərli deyil. Yaxşı, keçək alınma üsullarını. Yəqin ki, bu reaksiyanı yazanda, bu reaksiya sizə tanış oldu. Xüsusən də, oxun üzərində cibə kimi müsbəti görən kimi. Bu reaksiya asetilenin su ilə reaksiyasıdır, uşaqlar. Bu, Kucherov reaksiyası idi. Yadımıza düşdüm, uşaqlar. Asetilenin su ilə reaksiyasından sirk aldehidi alırdıq. Alimin adı Kucherov alimi tərəfindən kəşf olunduğu üçün. Kucherov alimi tərəfindən kəşf olunduğu üçün, uşaqlar, buna Kucherov reaksiyası deyirdik. Testlərə də düşür, birinci qruplara dəfələrlə düşüb. Yəni, qəbul sualı olub. Ona görə xüsusən fikir verək. Uşaqlar, bir də alınma üsullarından biri, ikincisi, yadımızda salken dərsində keçmişdik. Etilenin üzərinə oksigen gəlirdik. Amma katalizator kimi dəmir, mis, palladiumun duzlarının iştirakından. Burada alırdıq sirk aldehidi. Yadımıza düşdü də. Baxın, əslində belə bir reaksiya da var eyni ilə. Amma burada dəmir, mis, palladiumun yerində gümüş dururdu. Onda epoksid alırdıq. Yadınızdadır mı? Epoksid. Bax, bu maddəni alırdıq. Xahiş edirəm. Onunla bunu qarışdırmam. Bəzən tələbələr qarışdırır. Orada yenə deyirəm, ha, oxun üzərində temperatur yanında gümüş qat argentium olsa, bu alınır. Epoksid, etilen oksidi. Yox, əgər oxun üzərində dəmir, mis, palladiumun özü yazır katalizatorlar.
Onda alınır, sirke aldıydı. Bir de uşaqlar, əlbəttə ki, xüsusən alınma üsulu birli spirtlərin oksidləşməsidir. Məsələn, sirke aldeidin içərisində 2 karbon yoxdur mu? Biz bunu nədən ala bilərik? Əlbəttə ki, etil spirtindən də. Niyə? Etil spirtin içində 2 karbon var axı. Özü də birli spirtdir. Bunu biz oksidləşdirərik uşaqlar. Oksidləşdirəndə nəyə çevriləcək? Sirke aldeidənin CH3 karbon 2 qat oksigen H. Üstə gələk su. Yenə deyirəm, etanalı, yəni sirke aldeidini almaq üçün Kucherov reaksiyasından, yəni asetilenin su ilə reaksiyasından, etilenin oksigenlərin oksidləşməsi, hansı ki dəmir, mis, palladiumun duzlar iştirakında, bir də etil spirtinin oksidləşməsi. Gördüyünüz kimi, çünki birli spirtdir. Xüsusən də bu üsul laboratoriyada istifadə olunur. Uşaqlar, etanol, yəni sirkə aldehidi, əsasən sirkə turşusunun alınmasında istifadə olunur. Baxın, mən sizə bunu dəfələrlə demişəm, bir də təkrar edirəm. Birli spirtlər oksidləşəndə aldehid verir, aldehidlər oksidləşəndə karbon turşusu verir. İndi biz bu sirkə aldehidi yoxdur mu? Bunu oksidləşdirəndə uşaqlar nəyə çevriləcək bu? Sirkə turşusuna. Gördünüz mü? Sirkə turşusuna. Sirkə aldehidinin də əsas tətbiq sahəsi bax budur. Sirkə turşusunun alınması. Oldu uşaqlar. Dərsimiz aldehidlər haqqında. Mövzumuz uşaqlar bu qədər.